Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bir müddət əvvəl bəd auranın içərisindeydim. İşlərim alınmırdı. Allah onları məndən uzaqlaşdırdı. Bir az olayı istinadən xəbər verir ki, bu sözləri Günün Sədası proqramında müğənni Səidə Sultan deyib. O dostlarından ayrıldıqdan sonra işlərinin qaydasına düşdüyünü söyləyib yolum açıldı, ruzim oldu. İki insan həyatımdan çıxandan sonra həyatım dəyişdi. İki oğlan idi, dostluq etmişdik, sənətçi şəxsi həyatı ilə bağlı sualları da cavablandırıb. Səidə qeyd edib ki, çox istədiyi, dəyər verdiyi insan var, hörmət olmayan yerdə gözəl heç nə olmur. Sevgi sözünü işlətməyə qorxuram. İnsan sevgini bir dəfə yaşayır. Ondan sonra olmur. Ona görə hörmət edirəm ki, qanacaqlı adamdır. Panyatka kişinin göz muncuğudur.